Bu il Azərbaycanda orta illik inflyasiya həddinin 10,4% təşkil edəcəyi barədə proqnozlar var. Maliyyə Nazirliyinin 2023-cü ilin dövlət və icmal büdcəsindən yarım illik icrasına dair arayış və ilin sonuna gözlənilən sənədində 2023-cü ildə Azərbaycanda orta illik inflyasiya həddinin 10,4% təşkil edəcəyi barədə proqnozlar əks olunub. Orta illik inflyasiya ilkin proqnoz zamanı 6,9% səviyyəsində nəzərdə tutulsa da, yenidən baxılma zamanı faktiki göstəricilərin 10,4% səviyyəsində olacağı proqnozlaşdırılır ki, bu da ilkin proqnozdan 3,5%-dən çoxdur. Proqnozlar onu deməyə əsas verir ki, bu ilki rəqəmli inflyasiyanın qeydə alınması ehtimalı kifayət qədər yüksəkdir. Xüsusən də yay aylarında yerli kənsərt məhsulların bazara çıxarılması həmin məhsulların qiymətlərini birbaşa təsir göstərdi. Ona görə də idxal inflyasiya yenə aktivdir. Və bu da təbii ki, həm də yerli sektorlu məhsulların qiymətinə də təsir göstərir. Azərbaycanda qiymət artımlarının arzu olunmaz olduğunu deyən Vüqar Bayramov bildirib ki, bunun qarşısının alınması və optimallaşdırılması ilə bağlı işlərin görülməsinə ciddi ehtiyac var. Dövlət qurumları tərəfindən inflyasiya yaradıcı faktorların minimumlaşdırılması ilə bağlı fəaliyyətlərin davam etdirilməsinə ehtiyac var. Çünki xüsusən də idxal inflyasiyasının minimumlaşdırılmasına ehtiyac var ki, biz artıq növbəti dövrlərdə inflyasiya səviyyəsinin azalmasını müşahidə edə bilək. BMT-nin hesabatında da anormal istilər və tədariklə bağlı məhdudiyyətlər fonunda dünyada ərzaq qiymətlərinin artımı qeyd edilir. Sənədə əsasən iyul ayında qida məhsullarının qiymət indeksi 1,3% artıb. Ümumdünya Ərzaq Təşkilatının 2023-cü il iyul ayı üçün elan etdiyi indeksdən biz görürük ki, 1,3%-lik aylıq əsasda azalma artma olsa da ümumi şəkildə son bir ildə ərzaq qiymətlərinin 11,8%-lik azalması var. Azərbaycan bazarında unun və çörəyin düzləşməsi müşahidə olunurdu. Bu proses artıq dayanacaq, çünki un və belə deyək, buğda ixalçıları artıq dünya bazarında baş verən prosesləri daha yaxından ciddi izləyəcək. Qeyd edək ki, ötən ay dünya bazarında duru yağların qiyməti 12%-dən çox bahalaşıb. Buğda 1,6%, düyünün qiyməti isə 2,8% artıb. Şəfəq Abbas, Bəkir Həşimov, Space Xəbər.